ağlıma gəlirdim ki, sən belə bir həyatda yaşayacaqsan, belə bir dip görəcəksən. Yox. Çox. Tək qalmağım getirdim, mənə çıxartdı bu özürdü. Hal-hazırda burada yoxdur. Yaxşı, Murad, onda zəhk gözləyirəm sənə. Deməli, üç gündür ki, bu çəkilişdən sonra axtarırıq Reyhanı. Yəni, tapa bilmirik. Reyhandır. Elə Elgiz müəllimdən bir yerdəyik. Qadınların Rehabilitasiya Mərkəzinin rəhbəridir. İnşallah ki, tapandan sonra yerləşdirəcəyik Rehabilitasiya Mərkəzinə, müalicəyə. Allah köməyin olsun, qardaşım, heç bir şey. Süp, yaxşı. Gedək onda bir dənə də gedək qrup bura. Başqa yerə baxaq. Nə oldu qaqa? Çəkmə, nə oldu? Yox, deməyədə. Hə? Aşağı baxmışdı. Hə, taxta, oranı dağıdıb eləyiblər taxtalını. Belə də kişi oğlu, gör nə deyirəm. Ya, inan ki, 10 nəfərdən, xəçəbı 2 nəfəri, 3 nəfəri sağlam həyata qaytara bilsək, bu özü bilirsən nədir, bəli, suvabdan qıraq, cəmiyyətimizə faydalı olmaq bu deməkdir, dəyən. Sən neçə ildir istifadə edirsən? 3-4 il olar. 3-4 il? Bəli. Tanıyır maşın bu nömrəsini, uşaqlar. Reyhan, necəsən, dağlar qızı? Və sənə neçə vaxt axtarıram, neçə gün? Buranın nə pis vəziyyət oldu, çıxamam. Buranın utandım. Bəs adam bilmirsən ki, mən səni axtarıram. Baxam, mən də gəldim buranın. Lomkadasan? Ağırdasan yenə? Hə? Gəl, gəl maşına. Dənə rahat ol mənə. Mən hər, Reyhan, özüm bilsən də, hər adamı bu qədər dalınla düşünürəm, bilirsən də. Sənə niyə görə düşmüşəm, bilirsən? Çünki rəhməti atava görə. Hara gedirik ki? İndi gedirik biz. Sən lomkadan çıxarmağa. Lomkadan çıxın. Lomkadasan indi? Hə? Hə. Sən lomkadan çıxardaq, sonra da gedirik müalicəyə. Bugün? Hə, elə hə, indi. Qəşəçim, elə, yaxşı, əyin başı. Özbə gəl, özbə gəl, nadal neşi. İstəməzsən, gəldi, sən heç kis məcbur saxlamayacaq ki. Hə. Saxlamayacaqsən. Buyur, özbə gəl, fikirləşdirsən, sən o sərf eləyəcək. Yaxşı. Sən otur, bəhəm. 7 manatın var idi? Var idi, sərsən. Hə, nə oldu bəs? Heç nə, nə oldu? Su içirsiniz, yox, siz sənəsən su. Ya sağalırlar, ya da ki sağalırlar. Əyləş. Reyhan. Baxa görə bunun sumkasıdır. Yəni, çəkilişdən olsun ki. Oyda. 5 manatdır. Saxta 5 manatdır. Saxta 5 manatdır. O nədir? Maddə. Aaaa. Yox, yox, verməyəm. Çiləyəm. Ehtiyatda olma. Bunun narahat olma. Bu çəkilişdən şey deyirik, narahat olma. Belə şey yoxdur, bir dəqiqədə belə şey eləmir. Niyə belirsiniz, yarınlar? Yox, et deyən, sən bir dəqiqə səbirli ol, sən dostum. Sən ucaq etsin. Yox, bir dəqiqə sən səbirli ol, gör nə deyirəm. Sən sumkanı heç istəyəndi. Bura, rehabilitasiya mərkəzidir. Burada belə şeylər olmamalıdır, başa düşürsən mə? Bu
təhlükəsizlik üçündür. Bizim belə şeylərə sevgimiz, məhəbbətimiz yoxdur. Azdən kameranı söndür, qardaşım. Bir dənə səbəbi olsa, ver bura bura. Görə deyirəm sən. Bir gidə bir dənə keçir, az. Deməli, dostlar, Elgiz gəl bura, çox sağ ol Elgiz. Yəni, saat neçədir? Ana saat, saat 12-ə qalıb. Saat 12-ə qalıb və biz bir çətinliklə, görürsünüz, zülümlə, əziyyətlə gətirmişik həyat üçün şans rehabilitasiya mərkəzində. Nə qədər şey var o? Bir o qaba, bayanındır. Bunlar ilə qab qarşıq verməni tövləyəcəm. Yeah. Vay, vay, vay. Bu dəmir nə dəmiridir ki? Dəmir turubqadır, pati çəkmək üçün. Vay, dur, bunlar nədir? Siyyətidir bu turubçıqasıdır. Bu nədir? Kaptaşı kokoza bak. Ona поэтому, да, не хотела давать. Çay sən, bir dənə çay verir. Hə, bir dənə çay verir. Al, çayı götür. İsti. Dırnaqlarına baxın, yəni dırnaqlarını göstər. Nə vaxt desəm verir. Yəni, şükür Allah, bax, gəldim bura rehabilitasiya mərkəzinə. İsti çay, isti yemək, isti yataq, hamısı olacaq. Qalırsan, gedirsən. Getmək istəyirəm. Getmək istəyirəm o küçə həyatına? Ora getməyəcəm. Hara gedəcəksən bəs? Gedəcək yeri, evin var? Hə? Bu dəqiqə hal-hazırda bu insan nə məntiqə uyğun, nə bilim, heç bir yəni, Allahın tərəfindən verilən prinsiplərə uyğun yaşamayan bir insandır da, yəni sağlam düşüncəsi sıfır olan bir insandır. Bunun verdiyi qərarlar, sağlam qərarlar ola bilməz, heç bir şəkildə mümkün deyil bu. Gə bu sualı ona 10 gündən sonra verək. Vüso. Hə, dostum? Biz də yaşamışıq, elə bunların hamısını, elə bilmə ki, tək sən bunları yaşamışsan. Sən bu dəqiqə elə bir ki, o uşağın əlindən belə bir sıxmasını təqdirbə dəyməsin. Sosqanı alırlar, uşaq başlayır ağlamağa. Bax, səndə indi bu dəqiqə bax, o mexanizmalar işləyir. Elə bir ki, sənin əlindən dünyada ən sevimli oyuncağı alıblar. Bu dəqiqə sən lüboy iradı təqdir kimi qəbul edirsən. Sağalmağın iki dənə yolu var. Biri çətindir, biri də çox çətindir. Yaxşı olacaq. İndi burası özü də biraz bilir ki, sevdi də indi biraz əldən düşüb, yaxşı deyil, xarici görünüşü yaxşı deyil də biraz utanır eləyir, özünü bağlır. Amma inşallah ki, bir 10 gündən sonra, 15 gündən sonra düzələcək, özünə gələcək, rəngi, ruhu açılacaq. Ondan sonra normalində də çəkiləcək bura. Sağ ol, nə əl uzat. Sağ ol, Reyhan. Gedək qalaq. Ha? Getməyimi istəyirsən qalmağımı? Yaxşı olacaq inşallah. Sən rəhmətli Nizaminin neçənci həyat yoldaşından olan qızsan? İkinci. Ananın adı nə idi? Nizam. Nə? Nizam. Rəhmətlikdən nə yadındadır? Hansı xatirələr yadındadır? Nizam rəmzidən. Həmşə dalınca ağlamışam gedəm. Həmşə oyanırdım. Hara gedəndə? Gəlib bizi görüb gedirdim.
Boşanmışlar anamın ama hem şey gelip bizi görür. Atam bize yakışı bakır. Çok istedim atam. Ona göre gelenden bir şey ağlamış anlamaydı. Adı bu kim bu ya? Atam. Atam bu. Atasızlık senin için ne olan şeydi? Göz kabağım bir anda. Atam olsun ben olmazdım ki. Atamın olmamağından 16 yaşında bedbahtı günlerdim. Atamı sağ olsa verdiler. Ne olur ki 16 yaşında? Ben şey var, efendiydim onu diyemem. Geldin bu zibillik deyək, dəmir yığmaq deyək, taxtalı yerdə qalmağın deyək. Bax, ora necə gəldin, necə düşdün? Bax, insan necə olar ki, ora düşər? Hardan hara? Bu həyat nə olan şeydir, necə olur bu? Həyat da amansız yoxsa insanlar da vəfasız? İnsanlar. İnsanlar vəfasız da. İnsanlar salır da o yola. Hayat mı? Hayat ki salır ki. Yəqin ki yanımda adam olsa o yere düşməzdim de. Bəs yanında adam niyə yox idi? Niyə olmuyor? Bunlar dedi, getdi. Nə dedi, getdi? Malicəyə getdi. Yağ. O da istifadəçiydi. Neçə il idi bir yerdəydiniz? Üçüncü ilə keçik kız. Sevgi nədir sənin üçün, ay Beyhan? İndi heç nə. Qalmağım götürdü, mənə çıxırdı bu əzət. Tək niyə qaldın ki? Niyə yanındakılar getdi, uzaqlaşdı? Ki günah səndədir. Yanımdakılar deyənlər, yanımdakılar kim olub? Yanımdakı getdi, yanımdakılar mənə başqadan mənə maraq olmuyor. Yəni sən 3 il ərzində bu hallara düşmüsən, elə mi? Yoxsa 3 ildən çoxdur? Gör mən nə saydım, fələk nə saydı. Bəlkə bu baxtıma yazılan paydı. Gör mən nə saydım, fələk nə saydı. Bəlkə bu baxtıma yazılan paydı. Sən mənim yaramı sızlatmasaydın, sən mənim yaramı sızlatmasaydın, məni sındırmazdı zaman ayrılıq. Qabları yığanda, dəmir qabları, burada ağladığın kimi ağlayırdın mı ki, mən nə gündəyəm? Ağlayıb ağlamışam ki, öz-özüm. Yaman ayrılıq, məni sındırmazdı zaman ayrılıq, məni sındırmazdı. Elə olub ki, küçədə qalanda üşümüsən, soyuq olub. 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 Yaxşın altında taxtalıqda qalmaq da olub. Suyun altında. Bəs nə inəmsən, ay yetim? Nətər öz hücəmsən? Nəsib almışam, olub.
Her gördüğümüz yerde kalmış. O gitti, derdimin dermanı gitti. Gelen hoş günümün. Sulu sulu da durup gedip işte mi sen? Tek olmak bir şeydi. Yollarının tek. Kurbanı gitti. Doldu gözlerime duman ayırdı. Doldu gözlerime. El olup ki günlerden açsız kalasan. O da olup. İki günü yakın el olup ki yemeği yememişim. Beni can. Ama mal pul uzatmışım. Pulu hırdalamamışım ki malın pulu az olan hırdan. Pul çatmaz. İsti yatak için, rahat yatak için darıkmıştı mı? Ben son nefesteyim, sen cana besle. Ben kan ağlayırım, sen kama besle. Bu köhnə dostlarından səni axtarıb arayan olub mu heç? Yox. Yəni, işi danışam, kimsə mənə axtarsın, anlamaz. Köhnə dostlarından tanışlar. Biz yaxınların sənə heç axtarmasa dostlarına yıqqınlıyam. Dost. Qıraq bir insandı, dost kimdir ki? Mən tək qaldım, yenə gəldim bu yerlərə çıxdım. Mən tək olsam, buralara gəlib çıxmaz. Gündə burada yatanda gecə səhər ayağımda elə bilim, yenə gedəcəm dəmizət yaxı. Bir anlıq belə yuxuluydum, elə beynimdə oyaq yatmamışdım tam. Beynim belə fikirləşirəm ki, yəni yuxudan durub gözdən gedəcəm dəmizət yaxı işləməyə. Sonra gördüm ki, o deyil, rahatlaşdın mı? Sonra gördüm, qazat səsi gəlir, hə. Ayrıldım ki, yox. Bura yaxşı deyəsin də mənim üçün. Biz darıxan, başqa heç bir şey. Burada mənim üçün pis şey yoxdur, darıxıram sadəcə. Pis nə var ki burada, rahat yatmağa yer, vaxtında yemək. İncitmirlər bir şeylə mənə. Sadəcə darıxıram, öyrəyim darıxıram. Birdən-birə... Həmin, bəlkə çöldə bayırda ölgəşmişəm, amma birdən-birə... Qapalı yerdə ola bilər ona görə. Başqa heç bir şey. Yəni, burada mənə ilinizdə bir şey yoxdur. Əksinə hər şey yaxşıdır. Çöldə yorğunluqlarım vardı, burada çıxırım. Məsələn, öyrəyim istəyən vaxtı yatıram. Can. Dururam. Çöldə olsam, rahat, yox, o qədər olub ki, yuxum gəlib, ölürəm yatmaq üçün, amma fikirləşirəm ki, yeyib yatsam, səhər durmaq var. Tək mən yuxa neçə nəfərlə olmuş, orada uşaqlar olub ki, yorğun halımızla məcbur olub işləməyə ki, səhər yuxudan dura bilək, ayaqlarımız yer tutsun. Bax, çöldə görürsən də necə külək var, yağış var. Özümən gələndən sonra başlayıb belə hava var. Mən gəlimdə yaxşı idim. Yəni, belə soyuqda olduğun günlər olub da çöldə. Bugün sən burada yox, çöldə olsaydın, bu saatda neyin yerdin? Allah bilir, bəlkə nəmin dəmir dömür yorgun yenə də. Küləkdə, çoğunda.
sən həyatdan? Maşının altına atmaq istəyirdim öz. Benim sandım, ben çıkmayacağım. Bir iki de çıkmayacağım. Yaxşı. Yandırır yokluğun yüreğimi nefes. Sensiz ölüm olup dur bir arzu heves. Yaşanan halıma ağladı özgeler. Başıma geldi neler. Yandırır yokluğun yüreğimi nefes. Sensiz ölüm. Yaşanan halıma ağladı özgeler, başıma geldi neler. Ben yoruldum hayat, gelme üstüme. Diz çöktüm dünyanın avret yüzüne. Gözümden gönlümden düşen. Bu yüksüz başıma gözdağına. Gözümden gönlümden düşen. Bu yüksüz başıma gözdağına.